Bir neçə gün öncə Suraxanı rayonunda yerləşən Kəlbəcər rayonu 108 nömrəli tam orta məktəbin direktorunun müəllimlər arasında pul bölgüsü aparması ilə bağlı kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə məlumatlar yayılmışdı. Oktyabrın 7-sində Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva və Nazirliyin digər struktur bölmə rəhbərləri məsələnin yerində araşdırılması üçün qeyd olunan təhsil müəssisəsində olublar. Məlum olub ki, Kəlbəcər rayon təhsil şöbəsinin 20 iyun 2019-cu il tarixli müraciətinə əsasən bu təhsil müəssisəsinin yerləşdiyi binanın qəzalı vəziyyətdə olduğu nəzərə alınaraq yeni məktəbin tikintisi müddətində tədris prosesinin başqa binada aparılmasına icazə verilib. Avqustun 9-unda Təhsil Nazirliyi tərəfindən təklif olunan binaya baxış keçirilib və məktəbin həmin binada yerləşdirilməsi razılaşdırılıb. Binanın daşınma və icarə haqqı xərclərinin isə dövlət vəsaiti hesabına maliyyələşdirilməsi barədə qərar qəbul olunub. Buna baxmayaraq, məktəbin direktoru Bəsli Hüseynova təhsil müəssisəsinin icarə haqqının ödənilməsi adilə müəllimlərdən vəsait toplanması üçün göstəriş verib. Qeyd edeyim ki, hazırda məktəbin yeni fəaliyyət göstərdiyi bina dövlət tərəfindən maliyyələşdirilir. Bu bina da məskunlaşma müvəqqəti xarakter daşıyır. Bugündən etibarən Təhsil Nazirliyi məktəbdə bu istiqamətdə məktəbin ümumi fəaliyyəti ilə bağlı araşdırma aparacaq, amma araşdırılma aparılacağı müddətdə məktəbin direktoru Təhsil Nazirliyinin əmri ilə tutduğu vəzifədən kənarlaşdırılıb. Təhsil Nazirliyi istənilən faktla bağlı, məlumatla bağlı fakt ortalıqda olduqda məsələyə ciddi şəkildə münasibət bildirir. Bu daim belə olub, bundan sonra da belə davam eləyəcək və qeyd edeyim ki, bu mənada Təhsil Nazirliyinin mövqeyi kifayət qədər sərtdir. Təhsil Nazirliyi də öz növbəsində faktla Təhsil Nazirliyinə müraciət edən hər bir şikayətçinin yanındadır, arxasındadır. Sosial şəbəkələrdə müxtəlif fikirlər paylaşıla bilər. Bunların arasında Təhsil Nazirliyinin adından da kimlərsə çıxış eləyə bilər. Amma ictimaiyyət, cəmiyyət, insanlar, vətəndaşlar, valideynlər bir mənalı olaraq Təhsil Nazirliyinin bu məsələlərə sərt mövqeyinə inanmalıdırlar və Təhsil Nazirliyini bu mənada dəstəkləməlidirlər. Məsələ ilə bağlı araşdırma davam edir.